Gündəlik həyatımızda istifadə etdiyimiz avtomobillərdən başqa elə maşınlar da var ki, onlar hansısa tarixi dövrü, hansısa xatirəni hələ də özündə yaşadır. Bəli, düz bildiniz. Söhbət klassik avtomobillərdən gedir. Ölkəmizdə də bu qəbildən olan avtomobillərin həvəskarları kifayət qədərdir. Bu məşğuliyyəti öz hobbisinə çevirən paytaxt sakini Azad Kərimovun şəxsi kolleksiyasında nə az nə çox düz 30 retro avtomobil var. Onda retro avtomobillərə maraq isə uşaqlıqdan yaranıb. Mən elə uşaqlıqdan elə mənim yadıma gəlir Malakan bağının yanında böyük bir dükan var idi. Maşın dükanı, zimlar satılırdı orada, 21-lər satılırdılar orada. Mən dəfələrlə gəlib belə qalxırdım, baxırdım, maşınlara baxırdım ki, necə maşınlardır. Bir də 5 mərtəbənin kruqunda da küçədə qoyurdular, satırdılar o maşınları. Yəni mən şey, imana o klassik maşınlara marağım var idi. Sonra isə nə bilim, təzə maşınlar çıxdığı məndə yenə də elə şey, maraq onlara qaldı, həmin o maşınlara maraq qaldı. Kolleksiyasında ən qədim maşının 1937-ci il istehsalı olan Opel Kadett markalı avtomobil olduğunu deyən qəhrəmanımız bildirdi ki, 40 ilə yaxındır bu işlə məşğuldur. Zövqümü həmişə qədim şeylərdən, əşyalardan almışam, ona görə də ən çox elə məliyyə uşaqlıqdandır məndə o. Birinci maşını yığmışdım 81-ci ildə. O vaxt ona zapı-zapı deyərdilər, qarbat zaparırız. Birinci maşını onu yığmışdım. Azad Kərimovun sözlərinə görə, retro avtomobilləri və onların ehtiyat hissələrini axtarıb tapmaq çox çətin prosesdir. Bir görürsən, bir detalı axtarırsan aylarla, tapa bilmirsən. No, ümumiyyətlə, hansı maşını mən götürüb yığmağı istəyəndə başlayıram əvvəl zapçaslarını axtarmağa. Elə zapçaslarını tapa-tapa gördüm, ucə 80%-ını tapmışam, ondan sonra başlayıram maşını yığmağa. Valla, belənişədə hansısa bir maşını dalsayacağım, düşmürəm heç vaxt. Nə düşürməndə, nə həvəsində, düşürməndə hansı maşının, onu da yığıram, başlayıram yığmağa. Qarajında Rusiya, Almanya və Amerika istehsalı olan avtomobillərin çoxluq təşkil etdiyini deyən həmsöhbətimizin kolleksiyasında 2-ci dünya müharibəsinin şahidi olmuş maşınlar da var. Bura o maşının götürməyi də çətindir. Tutaq ki, maşını xaricdən götürəndə, mən bir nəyə xaricdən Willis maşını götürüb gəlmişəm bura. 41-ci ildən, o da ki, bu 2-ci dünya müharibəsinin maşını idi. Dedim, qoy, məndə olsun o. Ona görə elə onu necə var, elə, o, nə kraskalamışam, nə bir şey eləmişam, elə necə var idi 2-ci dünya müharibəsində, necə qalıb, o cürdə qalıb. Onu Gürcüstandan götürüb gəlmişəm. Kolleksioner qeyd edib ki, Sovet istehsalı olan maşınları tapmaq və təmir etmək daha asan başa gəlir. Üstünlük məhəli gəlir Rusiyanın ki, üstünlük yollar ona görə ki, o daha tapılır rahat. Daha tapılır rahat. Və onu rahat da bir izi yığma olur. Zapşası da tapılır. O qədər olub ki, mənə zapşasların elə bağışlayır. Bilirlər ki, davusun, mən bu maşınları həvəskarıyam. Qarajından çıxardır, ya babasının qarajından, ya atasının qarajından. Ki, mənə də bu zapşaslar var. Bunları bağışlayayım sənə. Ona görə o maşınlar daha rahat yığılır. Bir də daha rahat tapılır burada. Azad Kərimov bildirib ki, bir neçə ildir Bakıda retro avtomobil həvəskarlarının klubu fəaliyyət göstərir. Mənim kimi həvəskarları bir yerdə yığışırıq tez-tez. Hər tutaq ki, yeni ilin birinci vıxadnoy günü, bazar günü biz yığışırıq qoşa qalanın yanında, qoşa qapının yanında. Ona görə də elə onu o cürlə yaratmışıq ki, görüşəyi tez-tez, birbirimizə kömək edirik, dəstək oluruq. Övladlarının da bu sahəyə marağının olduğunu deyən qəhrəmanımızın kolleksiyasında ən dəyərli maşın 1967-ci il istehsalı olan Volkswagen Beetle markalı avtomobildir. Onu qızımın 18 yaşında olanda ona padarıq eləmişəm o maşını, üstünə bant vurmuşdum, götürüb gəlmişdim. Ona görə elə o elə bir ki, mənim maşının əvvəli idi. Ondan sonra yenə də maşın düşdüyücə gördüm ki, mən bunu bacardım, yığa bildim bu maşını, axıracan çatdırdım. Yenə də maşın düşəndə alırdım, yığırdım. Azad Kərimov Bakıda baş tutan retro avtomobillərin sərgisində, paradlarında da iştirak edir. Avtomobil federasiyası sərgi yaradır. Mən həmişə elə belə olmayıb ki, mən iştirak eləmiyim onların sərgisində. Həmişə iştirak eləmişəm və onları da həmişə dəstəkləmişəm. Xatırladaq ki, hər il avqustun 26-sında Azərbaycan Avtomobil Federasiyasının təşkilatçılığı ilə Heydər Əliyev mərkəzində klassik avtomobillərin sərgisi keçirilir. Həmidağa Məcidov, Faiq Həsənov, İqrar Eyvazov, APA TV.